Axı oradan başqası çıxıb. Deyirəm ki, adicə futbol yarışları var da, bir vətəndaş Xəzər Lənkəranı dəstəkləyir, biri məsələn Neftçini. Əgər o, məsələn, Neftçi olursa, əgər üstünlüyü Xəzər Lənkəranı verirsə və ya Xəzər Lənkəranı olursa üstünlüyü Neftçi verir, o həmən azərkeş öz haqqını müdafiə eləmək üçün çıxır küçəyə. Bir necə gəlir, qol vurdu axı. Öz səsini müdafiə edir. Axı, mən gördüm o qol vurdu. Bu haqsızlıqdır, hətta daha insan belə tərəfat olur. Digər məsələ, seski məntəqələrin çoxu məktəblərdə yerləşir. Gedirəm, baxıram, həmən məktəbdə nə istilik sistemi var. Şagirdlər seç bir... Axı, onlar niyə utanmırlar ki, o məntəqədə o seçkini, o nə bilim, o, müəyyən şəxsləri seçməyə çalışırlar da. Heç olmasa utansınlar ki, burada oxuyan uşaqları, babalıları qutarıq, soyuqda, qazanxana yox, istilik sistemi yox. Məsələn, məktəb dikmə yaxşıb. Sual verir, o məktəbə nə qoyalar? Gələk uşaq olsun ki, o məktəbdə olsun da. İndi bütün ailələrdə vəziyyət o qədər çətindir. İki uşaq olur, birdən oğlan olmasa, üç dənə olur ki, biri oğlan olsun. Və məktəb yerinə yaxşı olardı ki, sağlam cəmiyyəti, sağlam gənzləri böyütmək üçün şərait olsun və onlar sonra gedib orada oxusunlar. Yəni, o məktəbləri dikməklə deyil, onun qaydaları bütün avadanlığı qoyurlar. Sənəm xəstəxanələrdə, gedirsən bütün aparatura var, amma onun baş çıxan yoxdur ki. Məsələ, Lənkəranda sizə qeyd edirəm. Birdən bir şəxsin boğazına bir şey qalsa, onun aparaturası yoxdur burada. Bakıya çatana qədər o adam yarım saatda tapışırır. Yəni, 1-2 saatda, ən çox 1 saat yarına tez getmək olar. Tomografiya nə o vəziyyətdədir? Tomografiya, üzr istəyirəm, anamızın tomografiya eləmişik. Hələ, bizi döyüb polisə də veriblər o vaxtı, mənim yanıma gəlmişim. Tomografiyaya gəlmişəm, çatırlar bizə. Gömrə xəstəxanadır. Pulun söhbəti getmir. Ondan sonra Bakıya getmişik, elə hərbi qospitalı göstərdim, qardaş, burada sənin məsələn filan problem var. Bayaq məlum də qeyd elədim. Mütləq deyil, siz mənə səs verəsiniz. Gənclərə versəz, ularsa, çünki onlar sizin daxilinizdən çıxanlar, sizin içərisindən çıxır. Parlament onsuz da gəncləşəcək, onsuz da cənab prezidentimiz verdiyi qərar yerinə yetiriləcək. Nə qədər o bəzi şəxslər əlləşirlərsə, kəndlərə avtobus göndərirlər, deyirlər ki, onsuz da yeşikdən başqa, madəm ki, yeşikdən başqası çıxar, bizdən nə istəyirlər onlar? Əgər sizlə çıxsınlar yeşikdən də. Onlar bir yeşikdən çıxarlar, amma o yeşikdən çıxmazdır. İnşallah. Sağ ol, sağ ol. Çox sağ olun, təşəkkür edirəm. İndi isə kimin sualı var? Çəkinməsin. Kim danışmaq istəyir? Problemləriniz var? Hansı məsələ sizi maraqlandırır? Narahat olmayın. Soruşun, biz cavablandıraq. Qon məsələ probleminizi qovdurursa, problem otaq. Amma insin başda inşallah seçilmiş şöhə var, şişməliyin müdafiə baxayır. Şişmə həxun vaxt gəlir. Heç kəs tamam edər. Hava seçilmiş. Bir söz deyirəm sizə. Bir söz deyirəm. Üzr istəyirəm. Biz hamımız müsəlmanıq. Belə deyək. Haqqı deyən də, olsun da haqqı deyən də dünyadan keçir, nə haqqda. Biz hər il bu yolla gəlmişik, artıq bizi məhsidlərə belə qoymurlar. Bir gün gələr, bizə adınızı deyəndə icazə alarım. İcazə verirsiniz, adımı deyim. İcazə verirsiniz, yaxşımı deyim. Bütün vətəndaşların sənədində görürsün, doğum günü var. Ölüm günü yoxdur orada. Heç kimə axşam yatanda mesaj gəlmir, istivadə 40 il qaldı 50, belə bir şey yoxdur. Hər dəqiqə insan dünyadan keçə bilər. Onun haqqı qalar. Bizim İmam Hüseyin gördünüz də şəhid oldu, puldan da təklif edədilər, amma axıb götürmədi. Siz elə bilirsiniz, biz elə xoşbaşlarız, bizim başımıza bir on gəlir ki, bizim özümüzün hamımızın vəziyyəti çətindir, amma biz o yollar getmirik. Və getməyəcəkdir. Nə üçün? Bizim arxamızda cənab prezidentimiz qalıb, bizim xalqımız qalıb, bizim Azərbaycan... Azərbaycan Respublikası prezidentindən başqa, qanunundan, konstitusiyasından başqa heç kimi tanımırıq, ona biyyət də eləmirik. Yaşasın Azərbaycan dövləti, cənab prezidentimiz. Sənətli gənclərdilər. Ona evə qorxmaq lazım deyil. Biz sizə inanırıq. Sizin mərdliyinizə inanırıq. Əgər buradasınızsa, demək siz cəsarətlisiniz. Ona görə bütün dostlara, qohumlara, qonşulara, kimə əliniz çatırsa, hamısına ümitsiz olmaq lazım deyil.
ümitsiz yalnız şeytan olar. Bir səs verir, qutudan falan kəs çıxar, xeyr. Bilmə olmaz qutudan kim çıxar. Bu seçki əvvəki seçkiyə kimi inşallah olmayacaq. Seçkiyə gəlmənin mənası yoxdur, qutudan falan kəs çıxar. Bunu bilərəkdən ortaya atırlar ki, kimsə getməsə, sonradan öz istədiklərini eləsinlər. Əmin olun ki, bu seçkidə tutaq ki, əgər bu dairədən 25 min seçici varsa, 30 min seçici varsa, 30 min də biletin göndəriləcək bura. 10 min nəfər gidərsə, 20 min doldurmaq asandır öz xeyirlərinə. Ona görə xayiş olunur, gəl seçkiyə, hamısı gəlsin, heç olmasa bir 90%-i gəlsin. İstədiyiniz namizə də səs verin, əmin olun ki, uduzmazsın. Çünki bu qardaşlar həqiqətən də namuslu, vicdanlı, vətənini, dövlətini, xalqını sevən insanlardır. Allahını sevən insanlardır. Ən ümumdə Allahdan qorxan insanlardır. İnsan ki, Allahdan qorxdu, edəcəyini, nə edəcəyini bilər. Ahirətini, qiyamətini düşünən insan heç vaxt bu dünyada haram tikə yeməz. Bu insanlar halal insanlardır. Sizə də təşəkkür edirəm, çox sağ olun. Sağ olun, sağ olun. Sözmüş deyildi, cümlədim dedi ki, sizə adam çıxarıyıq, biz dahi onlara inanmıyoruz. Əsli deyən misal çəkdi, bu axşamları. Əsli dedi, kərəmə verməzlər. Kərəmin əslini atası dedi, kərəmə, sən elə bir yalan deyilə, dünya boyda olsun, onda mən sənə qızı gələm. Deyir, bir milçək gəldi, vəzəliyə, vəzəliyə başımdan keçəndə, bir xancal aldı, bunu gəzdi, yer ayı. Kəllə pasası bir misilxar şəhəri döndürdü. Qabrıqaları çadır bulduq, oturdu, dərisi də gün çıxanak gün batana sarıdı. İndi bu köylələrə bir inanmıyordu. Nə qədədi yalan deyirdi, doğru deyirdi, heç deyirdi yoktu. Allah sizə can sağlı versin. Sağ ol, salam olsun. Deməli, çıxış eləyən yenə varsa, yəni, narahat olmasın, gəlsin. Bax, saqqala da deyirəm, mən saqqala görüb sevinirəm. Bugün biz öz gələcək uşaqlarımızın gələcəyini qururuq, qurmağa çalışırıq. Onlar daha belə yaşamasınlar. Mən arzu edəmirəm bizim uşaqlar bizim kimi yaşasın. Bu yaşamaq demək deyildir. Bu sürünmək də deyildir. İran sürünür, göğsüz şah kimi adı var. Biz o tür sürünmürük heç. Kərdəngələ də sürünür, amma onun üçün o əladır. Demək istəyirəm, bir gün siz bizə yox öz gələcəkdə səs verirsiniz. İnşallah bir Allah bilir ki, nə olacaq gələcəkdə. Heç kim bunu bilə bilməz. Bu dəfələrlə sübut oldu, bunu Firuna da bildirib Allah təala. Yəni sən saydığı say, gör fərək nə səhər. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Mənim sözüm odur, özü bir qoca kişiyəm, xəstəyəm. Burada ayrışanlar, mən bunlar belə baxıram ki, bunlar sizi belə qarşıdırlar ki, bunlar sözdən dönməzlər. İndi mən bilmirəm, indi mən bilmirəm. Pul belə bir şey deyək ki, sözdən dönsün, öyə bilmərəm. Aslan da danışmaq istəyirsiniz. Nə ürəyinizdən keçir? Neçə, bax siz Səud hikmətlə dözmüsünüz, Rus Çar İmperiyasına dözmüsünüz. Yəni, burada da sözü deyə bilərsiniz, hə? İndi Yalçın müəllim bizim yoldaşımızdır. O yolda sözləyir. Salam, xoş gördük. Mən də dostlarımı, qardaşlarımı salamlayıram. Çıxışlarına qulaq asdıq. Həqiqətən də gənclərə, savadlı gənclərə layiq olan çıxışlardır. İnşallah bu dairədən mənim tanıdığım, daha yaxından tanıdığım 4 dostum var. Akşin müəllimdir. Qardaşımızdır. Sonra Agil Cəfərovdur. Girdəndəndir, tanıyırsınız onu. Gənc alimimizdir. Emildir, Emil Vahabov. Onu da tanıyırıq.
mən sizin hamınızı gənclərə kimə səslənərsinizsə, o sizin şəxsi seçiminizdir. Amma əmin olun ki, seçəcəyiniz gənclər köhnələrdən, dırnaqarası deyək, köhnələrdən daha samballı, daha savadlı və daha vətənpərvər insanlardırlar. Mən özüm bunları tanıyıram, olaq siz məni tanımırsınız. Mən özüm Heydərli Yalçın, mən də namizədəm, amma 75 sayılı seçki dairəsindən namizədəm. Bütün kəndləri gəlirəm, bizim üçün yaradılan süni əngəllər də var, o haqda danışmaq istəmirəm. Amma mən sizi inşallah 9 fevralda, 9 fevral 2020-ci il tarixində layiq bildiyiniz gənclərə səs verməyinizə dəvət edirəm. Qorxmaq lazım deyil, bizim ulularımız, babalarımız qorxmayıblar. Əgər bu insanlar bugün meydandadırlarsa, demək cəsarətli gənclərdirlər. Ona görə qorxmaq lazım deyil, biz sizə inanırıq, sizin mərdliyinizə inanırıq. Əgər buradasınızsa, demək siz cəsarətlisiniz. Ona görə bütün dostlara, qohumlara, qonşulara, kimə əliniz çatırsa, hamısına ümitsiz olmaq lazım deyil. Ümitsiz yalnız şeytan olar. Bir səs verək, qutudan falan kəs çıxar, xeyr. Bilmə olmaz qutudan kim çıxar. Bu seçki əvvəki seçkiyə kimi inşallah olmayacaq. Seçkiyə gəlməyin mənası yoxdur, qutudan falan kəs çıxar. Bunu bilərəkdən ortaya atırlar ki, kimsə getməsə sonradan öz istədiklərini eləsinlər. Əmin olun ki, bu seçkidə tutaq ki, əgər bu dairədən 25 min seçici varsa, 30 min seçici varsa, 30 min də biletin göndəriləcək bura. 10 min nəfər gidərsə, 20 min doldurmaq asandır öz xeyirlərinə. Ona görə xayiş olunur, gəl seçkiyə, hamısı gəlsin, heç olmasa bir 90% gəlsin. İstədiyiniz namizədə səs verin, əmin olun ki, uduzmazsınız. Çünki bu qardaşlar həqiqətən də namuslu, vicdanlı, vətənini, dövlətini, xalqını sevən insanlardır. Allahını sevən insanlardır. Ən ümumdə Allahdan qorxan insanlardır. İnsan ki, Allahdan qorxdu, edəcəyini, nə edəcəyini bilər. Ahirətini, qiyamətini düşünən insan heç vaxt bu dünyada haram tikə yeməz. Bu insanlar halal insanlardır. Sizə də təşəkkür edirəm, çox sağ olun. Sağ olun, sağ olun. Sözmüş deyil, cümlədən dedi ki, sizə adam çıxarıyıb, biz dahi onlara inan verik. Əsliyyən misal çəkdi, baxışırmadı. Əsliyyən kərəmə bilmədilər. Kərəmin əsli atası dedi, kərəmə, sən elə bir yalan deyil, elə dünya boyda olsun, onda mən sənə qızı gələm. Deyil, bir milçək gəldi, vəzəliyə, vəzəliyə başımdan keçəndə, bir xərçəl aldı, bunu gəzdi, yer ayı. Kəllə pasası bin bişir xar şəhəri döndürdüm. Qabrıqaları çadır bulduq, oturdum, dərisi də bin çıxanak gün batana sarıdım. Gidib bu köylələrə bir inan verin. Nə qədər də yalan verin, yorun verin, heç verin yoxdur. Allah sizə can sağlı verin. Sağ ol, salam olsun. Deməli, çıxış eləyən yenə varsa, yəni, narahat olmasın, gəlsin. Bu aqsaqqala da deyirəm, mən aqsaqqala görüb sevinirəm. Bugün biz öz gələcəyi uşaqlarımızın gələcəyini qururuq, qurmağa çalışırıq. Onlar daha belə yaşamasınlar. Mən arzu edəmirəm, bizim uşaqlar bizim kimi yaşasın. Bu yaşamaq demək deyil. Bu sürünmək də deyil. İran sürünür, göğsüz şah kimi adı var. Biz onun üçün sürünmürük heç. Kərdəngələ də sürünür, amma onun üçün o həladır. Demək istəyirəm, bugün siz bizə yox öz gələcəkdə səs verirsiniz. İnşallah bir Allah bilir ki, nə olacaq gələcəkdə. Biz kim bunu bilə bilməz. Bu dəfələrlə sübut oldu, bunu Firuna da bildirib Allah tala. Yəni sən saydığını say, gör fərəqlə sayar. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun.